Mana aziz birodarlar, hammaga mana UPS o'rnatdik. Xudo xohlasa yaxshi ishlayapti. Mana geylivlarni topib kelib. İşləşi yaxşı, mən gəldə turubdu bu. Bu yerdə cüzdə çox narsalar var. Tamam. Bundan hazır mənə taşqarlı katil işlə yaptı. İşləşi acı suv nasoslariga ulangan bu hozir. Mana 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 bu kotelga ulab qo'ygan. Ishlayapti. Mana sirkulyatsion nasosi bor bunda bitta. 2 kilovatlik PS. Yana bitta motor bor. Bu yerda mana katta motor bor. Mana. Mana shu Oybekning 2 kilovatlik PS-idan.